أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين بارئ الخلائق أجمعين باعث الأنبياء والمرسلين خالق السماوات والأرضين ثم الصلاة والسلام على سيدنا ونبينا وطبيب قلوبنا وشفيع ذنوبنا حبيبنا حبيب العالمين أبي القاسم محمد ولعن الدائم على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين أما بعد قال الله الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم وجاءت سكرة الموت بالحق ذلك ما كنت منه تهيد صدق الله العلي العظيم Peygamber alıp peygambere salavatı şede. Allah'ın selamı olsun siz aziz, değerli, mühterem büyüklerime, azizlerime, məhcid əhlinə, aramızda olan, elm əhli olan kardeşlere, tələbə, ustad yoldaşlara, ümumən səsimizi eşidən, bizi izleyen, dinleyen hər kəsə. Uca Rəbbimizdən dilək və istəyimiz budur ki, bu əziz gündə, cümə günündə, günlərin ağası, seyyidi sayılan cümə günü bütün etdiyimiz duaları, qıldığımız ibadətləri, qəlbimizdən keçən o hacətləri bizlərin haqqında xeyru, həllü, rəva eləsin inşallah. Bəli, bildiyimiz kimi bugün cümə günüdür. Cümə Seyyidül Əyyamdır. Həftə günləri içərisində ən nurani, ən mübarək, ən bərəkətli və günəşin üzərinə düşdüyü həftə günləri içərisində ən xeyirli gündür. Uca Rəbbimizə sonsuz həmdlər, sənalar olsun ki, gözəl bir gündə, gözəl bir məkanda, öz evində Allah'ın gözəl bəndələri ilə bizləri bir daha ömürdən möhlət və fürsət verdi ki, qarşılaşaq və öz kəlamını siz əzizlərlə bölüşək və paylaşaq. Biz bu neymətin şükürünü inanın nə qədər çalışsaq belə Rəbbimizə qaytaraq, biz bu neymətin şükürünü layiqincə yerinə yetirə bilmərik, layiqincə haqqını əda edə bilmərik. Bugün həm də bildiyimiz kimi səmavi kitabların sonuncusu Qur'an-ı Kerim'e istinad etmiş olsaq və hədislərə baxıb hədislərdən iqtibas etdiyimiz, əldə etdiyimiz kəlamlara diqqət yetirsək, həmçinin də cümə günü sonuncu xilaskarımızın intizarında olduğumuz, dünyanın həsrətində olduğu sonuncu hüccətimiz İmam Mehdi Əcəlallahu Teala Zuhurəhu Şərifin zuhur edəcəyi bir gündür. O gün ki, zalimların zülmünə son qoyulacaq və haqsızlıq, ədalətsizliyin aradan gedib yer kürəsində, yer planetində haqqın, ədalətin bərpa olacağı və fitnələrin, bu zülümlərin aradan gedib sülhün, əmniyyətin yer üzərində bərqərar olan günüdür deyə Allahdan dilək və istəyimiz budur ki, bizləri o günü görməyi nəsib eləsin. Əgər ömrümüz vəfa qılıb o günü görməriksə, o gündən öncəki günlərdə öz vəzifəmizi, üzərimizə düşən vəzifələri tam dürüst yerinə yetirən bəndələrdən və qullarından bizi qərar versin inşallah. Bugünkü söhbətimizdə mübarək Qaf surəsinin 19-cu ayəsinin ətrafı haqqında danışacaq. Mövzu ölümün çətinliyi, ölümün narahatlığı.
müxtəlif ayə və hədislərlə mövzu ətrafında danışmaq olar. Ola bilər, biz bəzən düşünək ki, ölümün çətinliyi haqqında biz danışmışıq. Amma Qur'an-ı Kerimdə müxtəlif ayələrlə, müxtəlif kəlamlarla ölümün çətinliyini vəsf etdiyinə görə ara sıra bir mövzunun təkrar olması digər ayət-i şərifi ilə olan münasibətə görədir. Çünki mövzu eyni ola bilər, amma mövzuda deyilən kəlamlar, hadisələr və ayət-i şərifələrin fərqli olması mövzunun daha da mahiyyət və əhəmiyyətinə varılması üçün təkrar edilə bilər. Və mübarək Qaf surəsinin 19-cu ayəsində Uca Rəbbimiz buyurur ki, وَجَاءَتْ سَكْرَةُ الْمَوْتِ بِالْحَقِّ ذَٰلِكَ مَا كُنْتَ مِنْهُ تَهِيدٍ Haqq olaraq, dəqiqliyilə ölümün çatınlığı, ölümün o ağrısı, acısı, səkarat, yəni o narahatlığı, çətinliyi baş verəcək və sən də bundan heç bir yolla yaxa qurtara bilməyəcəksən, bundan boyun qaçıra bilməyəcəksən. Yəni, ayədə وَجَاءَتْ سَكْرَةُ الْمَوْتِ بِالْحَقِّ Yəni, ölümün çətinliyi haqq olaraq yetişəcək, çatacaq. ذَلِكَ مَا كُنْتَ مِنْهُ تَهِيدٍ Sən heç cür özü bundan kənar tuta bilməyəcəksən, yaxud qırağa çəkə bilməyəcəksən. Ayət-i şərifədən, Qur'an-ı Kerimin bu ayəsindən məlum olur ki, biz fərqinə vardıq, varmadıq, bildik, bilmədik, bir gün ölüm mələyi bizim də sorağımıza gələcək. Mübarək Ali İmran surəsinin 185-ci ayəsində Uca Rəbbimiz buyurur, Kullu nəfsin zaiqətül məvd sümmə iləynə turcaun. Bütün canlılar ölümü dadacaq, sonda bizə doğru qayıdacaq. Və bir şeyi unutmayaq ki, ölüm bizim istədiklərimizi, nələrə ki, çox bağlı və əlaqələrimiz var, bağlılığımız və əlaqəmiz var, onların hamısı ilə bizi ayıracaq. O ki, həsrəti ilə gecə-gündüz yatmadığın evlər olsun, İşlər olsun, istər vəzifə olsun, hər nə olur olsun, nə düşünürsən düşün. Bütün sevdiklərimizlə hətta atamız, anamız, ailə övladımızla bizi ölüm bir gün ayıracaq. Ona görə çalışaqın Uca Rəbbimizin bu ayət-i şərifədə bizə qeyd etdiklərini xatırladaq və xüsusilə o şəxslər ki, məzlumun haqqını mənimsəyər və cəmiyyətin haqqını mənimsəyər kimliyindən asılı olmayaraq. Unutmasın, Uca Rəbbimiz Ən'am surəsinin 93-cü ayəsində buyurur وَلَوْ تَرَا اِذِ الظَّالِمُونَ فِي غَمَرَاتِ الْمَوْتِ وَالْمَلَائِكَةُ بَاسِتُ اَيْدِيهِمْ اَخْرِجُوا اَنْفُسَكُمْ Onlar ki, bu dünyada mənəm-mənəmlik edərdilər, meydan oxuyardılar, məzlumun haqqını mənimsəyərdilər, haqsız yerə zülüm, əziyyət, muzdurlu şahidlərlə məzlumların haqsız yerə üzünə dayandırıb, haqsız yerə onlara müəyyən cəzalar tətbiq etdikləri insanlar bu ayət-i şərifəni oxusunlar və ya eşidərkən nəticə çıxarsınlar. وَلَوْ تَرَا اِذِ الظَّالِمُونَ فِي غَمَرَاتِ الْمَوْتِ Uca Rəbbimiz buyurur, o zalim insanlar, Allah bütün zalimlara lənət etsin, zalim insanlar ölüm anında ki, Allahın canalan mələyi gələr və mələklər bildiyimiz kimi canalan mələyin işini icra edən digər mələklər də var. Ayət-i şərifədə bir yerdə sizin canınızı Allah alır, bir yerdə canalan mələk alır, bir yerdə mələklər alır.
Ümumilikdə bu ayələrin məzmun və nəticəsi bundan ibarətdir ki, istər canalan mələk olsun və ya onun tabeliyində olan mələklər olsun, hər biri Allahın əmrinə tabi olan yaranmış mələklərdir. Allahın əmri ilə o işləri icra edirlər. Elə ki, onun canını çıxardanda Əliyumə tuzzunə azabəl hum deyəcəklər, indi dad bu acını, bu ağrını və səbəbin soruşanda təqulunə aləllah qeyrəl haq bima kuntum təqulunə aləllahi qeyrəl haq deyərlər mələklər həmin o zalim insana, qəddara, qanicənə, zülm edənə, bu əzab can alan anda sənə iki şeyə görədir. Bir, Allahın haq olduqlarını dandın, təksib etdin deyə və kuntum an ayatihi təstəkbirun və bir də Allahın açıq-aşkar ayələri qarşısında təkəbbürlü etdin, eqaisti, xütbəsəndi etdin, elə bildin ki, bu olduğun post, vəzifə ilə həmişə olacaq və həmişə sən bu güc, qüvvə ilə məzlumun haqqını mənimsəyəcəksən və daima iş başında olacaqsın. İki səbəbə görə, bir, Allahın haqq bildiyini təkzib etdiyinə görə və bir də Allahın ayətləri qarşısında təkəbbürlük, xütbəsəndlik, eqaislik etdiyinə görə. Baxın, insanın nəfsi bəzən insanı o üzv və xütbəsəndlik, təkəbbürlük, eqaislik baxımından bir yerə gətirir ki, bəzən Allah sözü belə eşitməyi özünə sığışdırmır. Yəni, özün o qədər öz gözündə şişirdib, böyüdüb, yekəldib. Allah kəlamlarını belə öz düşüncəsi ilə küçümsəməyə, aşağılamağa çalışır. Amma uca Rəbbimiz Peyğəmbərimizin vasitəsilə o zalimlar ölüm anında mələklər onların canlarını alan anda bu gün sənin bu acını çəkəcəyin gündür səbəbini soruşduqda deyərlər bima kuntum təquluna aləllahi qeyrəl haqq. Bu sizə ona görədir ki, siz haqq olanı bilə-bilə görə-görə inkar edirdiniz və kuntum ən ayatihi təstəkbirun və Allahın ayəti qarşısında özünüzü böyük sanırdınız, təkəbbürlü edirdiniz və ölümün ən acı həqiqətlərindən elə biri bundan ibarətdir ki, Əmirül Müminin Əli ibn Əbi Talib çalışın, Quran çox oxuyun və Quranla yanaşı müminlərin əmiri Əli ibn Əbi Talibin xütbələri olan, toplusu olan Nəhcül Bəlağəni tərcüməsi məscidimizdə də var, yəqin ki, evlərdə, dini dükanlarda var. Oxuyun, tənbəllik eləməyin. Oradakı imanımızı gücləndirəcək kəlamlara bizim ruhumuzun ehtiyacı var deyə. 221-ci xütbədə Əmirül Müminin Əli ibn Əbi Talib ağa buyurur ki, فَإِنَّ الْمَوْتَ حَادِمُ لَزَّاتِكُمْ Bilin və agah olun, bəşər, bəni Adəm, ey insan! Həqiqətən ölüm sizin o ləzzətlə mənimsədiklərinizi sizin əlinizdən alacaq. وَمُكَدِّرُ شَحَوَاتِكُمْ وَمُبَعِدُ تَيِّبَاتِكُمْ O şəhvani hisslərinizin quluna çevrildiyiniz məsələləri sizin əlinizdən alacaq. O gözəl, yaraşıqlı olan bütün o bağlılığı və asıllığı olduğunuz hər şeyi sizin əlinizdən alacaq. Ona görə bu məsələdə biraz düşünmək lazımdır. Hətta mən bu mövzunu mütaliə eləyəndə diqqətimi Ağa Rəsulullahın son anı çəkdi. Bildiyimiz kimi, əşrəfi kainat, əşrəfi məxluqat. Haqqında elə bu kifayət edər ki, Allah Peyğəmbərin haqqında buyurub ki, ləvləkə, ləvləkə, ləmə xələqdül əflak. Əgər səni yaratmasaydım, mən heç nəyi yaratmazdım. Yəni,
yaradılış aləminin yaranma səbəbi, illəti, vücuda gəlmə səbəbi ki, peyğəmbər hesab edilir Allahın bu kəlamına görə. Amma sonuncu peyğəmbər olmasına baxmayaraq, ilahi vəhyin nazil olduğu vəhy evinin sahibi olmasına baxmayaraq, hər bir şeyə rəğmən, ölüm anında peyğəmbərimizin bədəninə bir hərarət gəlmişdi. Hətta tarixdə varımızdır ki, peyğəmbər yanına bir qab qoydurmuşdu, o sərin suya əlini salardı, üzünə çəkərdi. Və o ölüm anında, o son anında əlini ki, o suya vurub, suyu üzünə vurardı və bu kəlməni Lə iləhə illallah kəlimətü tohidi dilində cari edərdi. Həmin anda daha danışma imkanını, iqtidarını əlindən verən yaradılışın baş tacı olan yaradılış aləmin yaranış səbəbi, varlıq aləminin yaranış səbəbi olan peyğəmbər həmin anda bədənində hərarət var idi, istilik var idi və özünə gəldikdən sonra yanında olanlara buyurdu İnnəlil mavti səkaratun bilin və agah olun ölümün özünə məxsus çətinlikləri var, narahatlıqları var mən və kəfə billahi şəhidə Allahımı şahid tuturam bunu oxuyanda bir anlıq çox təsirləndim ki, Allah bəşəriyyətin ən üstünü, ən əşrəfi, ən əfzəli, yaradılış aləminin səbəbkarı olan və onun nuru ilə bu dünya nurlandığı halda və vəhyin daşıyıcısı olan, səmavi kitabın sahibi olan Peyğəmbər əgər ölüm anında bu narahatlıqları etiraf edir və yaşayırsa, məni günahkar, məni əlboş, məni biçarə nə halə qalaram. İnsan dərindən düşünəndə çox təsir edir ki, ölüm anı peyğəmbərlərdən də belə, onun çətinliyi onlardan da belə yan keçməyib. Əgər onlar o narahatlığı hiss edirsə, sən məndə olan bu rahatlıq hardandır? Səndəki, məndəki rahatlıq hardandır? Ona görə bu məsələdə düşünməliyik və fikirləşməliyik. Söhbətimin bu yerində istəyərdim aylar, bəlkə də illər öncə Həzrət Musa aleyhissalam haqqında bir hadisə danışmışdım. Təkrar olsa da mövzumuzla bilavasitə bağlıdır deyə mən o hadisəni yenidən vurğulamaq, qeyd etmək istəyirəm. Bilirsiniz ki, peyğəmbərlər içərisində o əlimizdə olan mənbəyə görə ki, 124 min peyğəmbər olub, onların içərisindən 313-ü mürsəl peyğəmbərdir, 6-sı və ya 5-i ulul-əzm peyğəmbər, şəriət sahibi, yəni ümumbəşəri peyğəmbər. 124 min peyğəmbərin içərisində ailəsinə peyğəmbərlik eləyən olub, məhəlləsinə peyğəmbərlik eləyən olub, tayfasına, kəndinə, qəsəbəsinə, amma ümumbəşəri peyğəmbər, ulul-əzm peyğəmbər ki, deyərlər 5, onlardan biri də Həzrəti Musa Kəlimullahdır. Hər peyğəmbərin ki, bir ləqəbi olub, Kəlimullah, yəni Allahla neyniyən danışan, Tur-i Sina vasitəsilə danışardı. Və Tövratdakı səmavi kitab olaraq Həzrəti Musa aleyhissalama nazil olmuşdu. 4 səmavi kitabdan biri. Tarixdə varımızdır bu danışdığımız hadisə Ruhul Bəyan təfsirinin 9-cu cildi 18-ci səhifəsində qeyd olunur. Bir gün Allahın canalan mələyi Cənab-ı Əzrail Həzrəti Musa aleyhissalamın yanına gəlir. Salam verir. Salamdan sonra Həzrəti Musa aleyhissalam
Allah'ın can alan meleği Cenab-ı Ezrail'den soruşur. Ya Ezrail, məni ziyaret etmeye gelmişsin, yoksa benim canımı almaya gelmişsin? Çünkü bu meleğin vazifesi can almaqdır. Cenab-ı Ezrail buyurur ki, ya Musa, bu dəfə səni ziyaret etmeye yox, sənin ruhu qəbz eləməyə, səni Allah'ın huzuruna aparmağa gəlmişəm. Bu sözü eşidəndə Hazreti Musa aleyhisselam Cenab-ı Ezrail'ə dedi ki, mənə möhlət ver, ailəmlə, balalarımla vidalaşım. Ailə bala şirindir. Allah şəhidlərimizə rəhmət eləsin. Allah onların ruhlarını bizə duası eləsin. Və vətənimizin keşiyində aramızda əskər ataları var, dua etmələrini istəyər, bizi izləyənlər arasında əskər ataları, anaları, bəli, şəhidlər, igidlər, ərənlər, qəhrəmanlarımızdır, qazilərimiz, igidlərimiz, cəsurlarımızdır. Amma bugünkü asayişimiz, bugün rahat bu məsciddə, İmam Həsən əleyhissalam adına olan məsciddə söhbət etməyimiz, sizin də rahatlıqla bu söhbətləri dinləməyinizdə bizim o rəşadətli ordumuzun, o əskərlərimizin müstəsna əməyi və payı var. Allah bu soyuq havada, yağışlı, qarlı, dumanlı havada bütün əskər balalarımızı, qardaşlarımızı öz amanında saxlasın və atalarına, analarına, ailələrinə sağlam və səhih olduğu şəkildə qaytarsın inşallah. Bəli, hər bir şeyin ayrılığı çətindir. Həzrəti Musa aleyhissalam da bilir ki, bu bir səfərdir ki, mütləq səfərdir, getməlidir, burada yubanmaq məsələsi yoxdur. Amma möhlət alır, istəyir möhlət ki, balalarımla, ailəmlə sağollaşım. Cənab-ı Əzrail buyurur ki, ya Musa, sən ki peyğəmbərsən, bilirsən ki, bu işdə möhlət yoxdur, vaxt çatdı, gələn nə edəsən? Gedəsən. İzə cəə əcəluhum la yəstəxirunə saətən və la yəstəqdimun. Uca Rəbbimiz mübarək Müminun suresinde buyurur ki, onların ölüm vaxtı çatdıqda nə bir an tezləşər, nə bir an gecikər. Qalması da uca Rəbbimizin əmrinə bağlıdır, tezləşməsi də, amma vaxtı çatdısa, biz bəzən ölüm səbəblərini məsələn deyirik ki, bu yola baxıb keçsəydi bu hadisə baş verməzdi. Məsələn, biraz kənarda dursaydı başına aşmazdı. Bunlar hamısı bizim yanaşımımızdır. Bizim əqlimizin, təfəkkürümüzün məhsuludur. Bəzən biri cavan gedəndə deyirik, vaxtsız getdi. Uca Rəbbimizin baxışı ilə vaxtsız anlam yoxdur. Onu vaxtında yaratdığı kimi də vaxtında öz huzuruna qovuşdurmuş, aparmış. Əl qissə, əl qərəz, möhtərəm izləyicilər, dinləyənlər. Məsələ budur ki, ölüm anı yetişdikdə Peyğəmbər iman fərq eləməz, onlar da getməlidir. Həzrəti Musa aleyhissalam səcdiyə düşür, Allahdan möhlət istəyir və uca Rəbbimiz Cənab-ı Əzrailə buyurur ki, Həzrəti Musaya öz balaları ilə, ailəsi ilə vidalaşacaq qədəri möhlət ver. Həzrəti Musa aleyhissalam gəlir, tarixdə varımızdır, anası ilə. Məlum olan budur, o qeyd olunmayıb, özümün analiz və təhlillənmə görə atanı qeyd etməməsi məlum olan budur ki, ana sağıymış, yoxsa hər ikisini hədisdə qeyd eləyərdi. Tarixdə varımızdır ki, gəlir anası ilə vidalaşır və sağollaşır və anası soruşur səbəbin bu vidalaşmaq, bu sağollaşmaq. Buyurur ki, anacan, mən səfərə gedirəm, gəldim səninlə sağollaşım, vidalaşım. Buyurur ki, oğlum, ya Musa, nə səfər? Buyurur, ahirət səfərinə. Bu bir səfərdir ki, anacan, mütləq səfərdir. Vaxt çatıb,
ana kövrəlir, məlum məsələdir. Gəlir ailəsi ilə Həzrəti Musa aleyhissalamın bir körpə balası övladları içərisində, o son beşik körpəymiş. Görərsən, üzr istəyirəm böylərimdən, atam yaşında olan, bizi izləyən, dinləyən, anam yaşında olanlardan. O az yaşlı uşaq görərsən, bir atanın, ananın yaxasına əl atar, yapışar bir ayrılanda. Həzrəti Musa aleyhissalam ailəsi ilə, balası ilə ayrılanda bu balaca körpə əlini atır Həzrəti Musanın yaxasından özünə çəkəndə qeyri-ixtiyari Həzrəti Musa kövrəlir, başlayır ağlamağa. Atadır, gedir və bir anlıq düşünür ki, Allah, mən gedirəm balalarım. Əslində, Peyğəmbər də Allahın o rəzzaq sifətinə etiqadı var, amma atadır da insandır. Ayrılıq insan üçün çətindir. Hər bir şeyin ayrılığı çətindir. Hatifdən səda gəlir ki, ya Musa, bu ağlamağın səbəbi nədir? Niyə belə narahatsan, ağlayırsan? Həzrəti Musa aleyhissalam buyurur ki, uşağımın bu kövrək olması Allah qəlbimi yandırdı. Qəlbimi mənim kövrəlməyimə səbəb oldu. Uca Rəbbimiz buyurur ki, ya Musa, sən narahat olma, mən onu saxlayaram. Çünki Həzrəti Musanı da bələy məsələsi çaya atılır, sonra Həzrəti Musanın necə Fironun öz sarayında, çünki kahinlər, sahirlər xəbər vermişdilər ki, Firona bir oğlan uşağı dünyaya gələcək, səni də öldürəcək və məmləkətə sahib çıxacaq. Ona görə bu xəbər Firona çatandan harda iki canlı hamilə xanım vardı, gözətdi, qoymuşdu. İki nəfər əskər qoyardı həmin evə. Uşaq azad olanda, dünyaya gələndə, əgər qız uşağı olardısa işləri olmazdı, oğlan uşağı olarsa elə beşikdə də onu qətlə yetirərdilər. Ta kahinlər dediyi oğlan uşağı gəlib, böyüyüb, Fironu qətlə yetirib, səltənət ələ. Amma Allah o Allahdır ki, Fironun qatilini elə öz evində, öz sarayında böyütdü. Yəni, Həzrəti Musanın buna etiqadı var idi. Uca Rəbbimizdən səda gəlir ki, ya Musa, sən narahat olma cinən. Ağuşua məhəbbətlə al, vidalaş, ailəni, balanı, övladını mən öz amanımda saxlayaram, qoruyaram. Sağollaşır, Həzrəti Musa aleyhissalam canalan mələk Cənab-ı Əzrailə söyləyir ki, mənim canımı hansı üzvimlə alacaqsan? Bu hekayənin bu hissəsidir mövzumuza aid olan yeri. Mənim canımı hansı bədən üzvümlə, bədənimin hansı üzvündən alacaqsan, Cənab-ı Əzrail deyir, ya Musa, sənin canını sənin dilindən alacam, dilindən çəkəcəm. Həzrəti Musa buyurur ki, ya Əzrail, heç rəvadımı ki, mənim canımı? Çünki hansı üzvdən alsa, o üzv daha çox narahat olacaq. Buyurur, ya Əzrail, heç rəvadımı ki, bir ömr bu dil, la ilahə illallah kəlimətü tohid deyib, Allahın təkliyini insanlara çatdırıb, bu dilimin vasitəsi ilə mən Allahı zikr edib, qəlbimə aramlıq, toxdaqlıq əldə eləmişəm. Rəvadımı ki, mənim canımı mənim dilimlə alasan? Cənab-ı Əzrail buyurur, o zaman sənin canını sənin əlindən alaram bədən üzvü olaraq. Bu zaman Həzrəti Musa aleyhissalam buyurur ki, ya Əzrail, rəvadımı ki, mən bir ömr bu əlimlə Tövratın lövhələrini, səhifələrini, vərəqlərini özümlə daşımışam. Səmavi kitab olan Allahın kitabını bu əllərimlə mən gəzdirmişəm, daşımışam. Rəvadımı ki, mənim canımı əlimlə alasan? Cənab-ı Əzrail buyurur, ya Musa, o zaman sənin canını sənin ayağından alaram. Buyurur, ya Əzrail, rəvadımı ki, mən bir ömür Tur-i Sinaya, Tur dağına Allahla münacata bu ayaqla getmişəm. Allahın əmrini təbliğ və dəvət etmək üçün bundan istifadə etmişəm. Rəvadımı ki, mənim ayağımdan
ruhumu alasan. Bunları dedikdə Əzrail əleyhissalam tarixdə var, bir narıncı gül, ətirli, qoxlu bir gül Həzrəti Musa əleyhissalama verir. Həzrəti Musa əleyhissalam onu qoxluyur, onun ətrini iyilir və ruhunu tapşırır. Elə ki, Həzrəti Musa əleyhissalamın ruhu səmaya doğru yüksəlir və mələklər Həzrəti Musa əleyhissalamla qarşılaşanda belə söyləyirlər: Ya əhvənəl ənbiyai movtən, keyfə vacəttəl movtə. Ey peyğəmbərlər içərisində ölümü gözəl və asan şəkildə qarşılayan. Bax ki nə? Ey peyğəmbərlər içərisində ölümü asan və gözəl şəkildə qarşılayan peyğəmbər. Bizə de görək keyfə vacəttəl movtə. Ölüm anında ölümün o çətinliyini necə hiss elədin? Ölüm anını necə? Bax, Kəlimullah idi. Ululəzim peyğəmbərlərdən 124 min peyğəmbərin içərisində 5 peyğəmbərdən biri idi. Səmavi kitabın daşıyıcısı idi. Bu özəlliklərin hamısı dilindən rəva bilinmədi, əlindən rəva bilinmədi, ayağından rəva bilinmədi. İndi mələklər soruşur ki, de görək keyfə vəcəttəl mövtə, ölümü necə qarşıladın? Həzrətin cavabına bax, Həzrəti Musa buyurdu, Kəşatin tusləxu və hiyə həyyətun. Bir diri qoyunu diri-diri ki, dərisini soyarlar ha, o necə narahat olar, necə əziyyət çəkər? Subhanallah, təsəvvür elə. Yəni, mələklər salamlayanda deyir ki, peyğəmbərlər içərisində ən gözəl və asan şəkildə ölümü qarşılayan peyğəmbər. Ölümü necə qarşıladın? Buyurur, Kəşatin tusləxu və hiyə həyyətun. Bir diri qoyunu diri-diri necə dərsin soyarlar, o nə narahatlıq əziyyət çəkər? Elə bir. İndi bir düşünək, biz nə peyğəmbər döyürük, nə səmavi kitabın sahibi döyürük, nə vəhyin nazil olan şəxsi döyürük, nə Cənab-ı Əzrail ilə mənə o fürsət, o möhlət verilməz ki, mən onunla diyaloqda olum, söhbətdə olum, möhlət alım, əlimdən alma, dilimdən alma, ayağımdan alma deyə bilmədiyim halda məni biçarənin halı necə olacaq? Bir düşünmək lazımdır, ha? Çox ağır məsələdir. Doğrudan, həqiqətdə məsələnin ağırlığını, mahiyyətini dərk eləsək, zülmə son qoyarıq, nəfsi istəklərimizə son qoyarıq, istəyərik elə sülh, əmniyyətlə, mehribanlıqla, kin, küdurəti kənar qoyarıq. Ona görə bir olmuş hadisəni də deyib sözümü xülasələşdirəm. Bildiyimiz kimi, Uca Rəbbimiz hər bir peyğəmbərə dövrünə görə möcüzələr vermişdi. Məsələn, Həzrəti Musa əleyhissalamdan ki söz açıldı, ona bir ecazda əsa vermişdi. Tarixdə də var, filmində də, kinosunda da izləmişsiniz. O ki, Fironun sarayında sehirbazlar ki, o ilanlar var idi. Əsanı yerə atır, hiyə soğbanın azim. Ayət-i şərifədə var, böyük əcdahıya çevrilir, o ilanları yeyir. O zaman illüziya, bu sehirbazların daha şöhrət tapdığı bir dövr idi deyə həmin dövrə görə o möcüzəni vermişdi. Məsələn, sonuncu peyğəmbərimizə baxsaq, onun dövründə fəsahət, bəlağət, şeiriyyat daha çox idisə, Quranın gəlməsi bütün fəsahət və bəlağətlərin fövqündə dayandı. Quran ayələrinin bəlağəti təki heç bir o ərəb fəsahət və bəlağətdə meydan sulayan, sinəsinə döyənlər heç biri qarşıya çıxıb ayət-i şərifiyə bir ayə bənzər gətirə bilmədilər. Odur ki, Həzrəti İsa əleyhissalam da ölüləri diriltmə möcüzəsinə
qüdrətinə malik idi. İmam Cəfər Sadiq əleyhissalam buyurur, Həzrəti İsa əleyhissalam bir gün Yəhya Peyğəmbərin qəbrinin kənarından keçirdi. Uca Rəbbimizdən istədi ki, Həzrəti Yəhyanı diriltsin. Çünki Həzrəti Yəhya ilə Həzrəti İsa Peyğəmbər eyni dövrdə olmuşdu və bir-birinə yaxınlıqları, dostluq, tanışıqları olduğundan və hər ikisi də Peyğəmbər idi deyə Həzrəti Yəhya aleyhissalamı istədi, dirildi, Allahdan istədi, dua elədi, Uca Rəbbimiz duasını qəbul elədi, Həzrəti Yəhya dirildi və Həzrəti Yəhya aleyhissalam Həzrəti İsa'dan soruşdu ki, məni nə üçün ihzar-ı ruhda ruhu çağırma, geri qaytarma, diriltmək istəyirsən? Buyurdu, istəyirəm mənimlə həm söhbət olasan, mənus olasan. Axı biz dünyada sənlə bir yerdə idik, həm söhbət edik, danışardıq, bir yerdə olardıq. Həzrəti Yəhya İsa aleyhissalama buyurdu ki, mən hələ də ölüm anında o ölümün çətinliyini yadımdan çıxartmamışam. Əgər məni dirildib, yenidən mən o ölümün çətinliyini dadacamsa, mən bir daha dünyaya qayıtmaq istəmirəm. Mən bir peyğəmbər idi, ha? Deyir, ya İsa, məni dünyaya qaytaracaqsansa, mən yenə o ölümün çətinliyini dadacamsa, mən bir daha dünyaya qayıtmaq istəmirəm. Mən elə o çətinliyi, o anı yadımdan çıxartmamışam, unutmamışam. Odur ki, əzizlər, çox ağırdır ölüm anını düşünmək doğrudan da. Mövzu çoxdur, hətta tarixdə varmızdır. Bir gün Əmirül Müminin Əli ibn Əbi Talibin gözü bərk ağrıyır. Mövzu ilə bağlı hadisələr o qədər çox ki, çox da sizi yormayayım deyə xülasələşdirirəm. Bunları deməkdə məqsədim, istəyirəm ki, siz əzizlərimə, bizi izləyənlərə, biz bir gün dünyamızı dəyişib gedərik, bizi lentə alan qardaşlarımızın vasitəsi ilə bu tarixin yaddaşında bu video çarx qalar. Allah şahidimdir ki, bu ayə və hədis başa düşdüyüm, dərk etdiyim ölüm anının o çətinliyini bizi eşidən, bizi dinləyənlərə az da olsa yetirməkdir. Məqsədim onun mahiyyətini, onun o doğrudan da çətinliyini çatdırmaqdır məqsədim. Əmirül Müminin Əli ibn Əbi Talib əleyhissalamın gözünə bir ağrı, bir dərd, bir xəstəlik baş verir. Peyğəmbərimiz gəlir Əli əleyhissalamın görüşünə, iadətinə, ziyarətinə və söhbət əsnasında Əmir Əl-Mumin Əli əleyhissalam ağrının o şiddətindən ki, cəzə, fəzə, səs, küy səsini qaldırmışdı, narahatlıq hissi keçirirdi. Peyğəmbər buyurdu, ya Əli, sən bu ağrının narahatlığından dözə bilmirsən deyə bu sözü, bu səsləri çıxardırsan, buyurdu ki, bəli, ya Rasulallah, gözüm o qədər məni incidir, o qədər narahat eləyir, dözə bilmirəm bunun. Peyğəmbərimiz bu hədisi şərifi buyurdu, ya Əli, İnnə mələkəl məut izə nəzələ li qəbzi ruhil kafir, nəzələ məhu bisəffudin min nar, fəyənzəu ruhəhu bihi fətəsihü cəhənnəm. Buyurur ki, sənin bu ağrın, deyəcəyim ağrının yanında heçdir. Ya Əli, Allahın ölüm mələyi bir kafirin, Allahı danan, inkar edən insanın ruhunu almağa gəldikdə, özü ilə atəşdən bir dəmir parçası götürər və onun ruhunu onun vasitəsi ilə alarkən, onun səsindən cəhənnəm əhli fəryad çəkər. Və bu hədisi eşitdikdə Əmirül Müminin Əli əleyhissalam yerindən qalxır, oturur, buyurur ki, Ya Rasulallah, əid aləyyə hədisək, fələqəd ənsani və cəimə qult. Əmoğlu Rasulallah,
sənin bu dediyin söz mənim öz ağrımı yadımdan çıxartdı. İstəyirəm dediyin hədisi sözü bir də təkrarlayasan. Və Əli əleyhissalam buyurdu ki, Ya Rasuləllah, həl yusibu zalikə əhədən min ümmətik? Sənin ümmətindən bir nəfər də olsun belə ölüm anında bu çətinliyi yaşayacaqmı? Peyğəmbərimiz buyurdu ki, Naam, əmoğlu Əlican, üç tayfa, üç dəstə insan var ki, ölüm anında o kafirə yaşanan təki can verməsi çətin olacaq və ağır olacaq. Əl-əvvəl hakimun cair, dövrünün zalim hakimi, dövrünün zalim məmuru, padişahı, sultanı, Peyğəmbərimiz buyurur ki, ölüm anında bu çətinliyi yaşayacaq. O ki, haqsız yerə, xalqa, millətə, insanlara əziyyət edər. Hakimun cair, zalim padişah, bu bir. Və akilu malil yetimi zülmən, yetimin malını zülümlə, zorla mənimsəyən insan. Haqsızcasına onun mülkünü mənimsəyən insanın da ölüm anı, aqibəti, sonu belə olacaq. Və üçüncü, və şahidu zurin, yalandan şahidlik eləyən, pulla muzdurruq eləyən, bilirsən bu hadisə verməyib, haqq alıb onun üzünə durasan ki, sən mənə belə dedin, bunu mənə belə söylədin. Peyğəmbərimiz buyurdu, ümmətimdən bu üç dəstə, zalim padişah, hakim, məmur. İki, qeyd etdik, yetimin malını haqsız yerə yiyən və üç, yalandan, pulla muzdurlu şahidlər. Odur ki, əzizlər, ölüm anı doğrudan da çox çətindir və ən son olaraq bununla da sözümü bitirim. Əlbət ki, mövzu çox genişdir. İmam Həsən əleyhissalam, bilirsiniz, məscidimizdəki elə İmam Həsən əleyhissalamın adınadır. İmam Həsən əleyhissalam son anlarında yaxınında olanlar tarixdə varımızdır. Əmali Şeyx Mufid, Allah rəhmət eləsin, Şeyx Mufid əleyhirrəhmənin Əmali əsərində 89-cu səhifədə qeyd olunub. İmam Həsən əleyhissalam son anda ağlayırdı, narahat idi. Təsəvvür elə, Seyyid-i Şəbab-ı Əhlil Cənnə, behiş cavanlarının ağası idi. Ümmətin imamı idi. Peyğəmbərin nəvəsi imam balası. Dünya və ahirət xanımlarının xanımı olan xanım Zəhranın balası. Bir sözlə, o şəxs ki, Peyğəmbər minbərdə əyləşib, söhbət elədiyi yerdə İmam Həsən əleyhissalam içəri daxil olanda sözünü kəsərdi, minbərdən düşərdi, qabağına gedərdi. O şəxs ki, Peyğəmbər namaz qılanda, kürəyinə çıxanda səcdənin, zikrin o qədər uzadardı, davam edərdi ki, İmam Həsən əleyhissalam könül xoşluğu ilə düşə sonra. Bunları dedim, yəni bir daha necə bir şəxsdən söhbət gedir fərqinə varaq. İmam Rıza əleyhissalam nəql eləyir ki, İmam Həsən əleyhissalam ömrünün son anlarında ağlayırdı. Və bunu da qeyd edeyim, mərhum Şeyx Əbbasi Qummi, Mənazullu Ahirət, Ahirət Aləminə Sayahat, bir də Muntəhəl Amal əsərində bu danışdığım hadisəni qeyd eləyib. Bildiyimiz kimi, İmam Həsən əleyhissalam vaqad həccə 20 həccətən. Bir tarixdə varımızdır ki, 20, bir yerdə 24 dəfə piyada həccə müşərrəf olmuşdu. Təsəvvür elə, 24 dəfə piyada həccə müşərrəf olub, həccə gedib və hətta 3 dəfə Allah yolunda malını sıfırlayıb. Malın sıfırlanmasının da yəqin ki, izaha ehtiyacı yoxdur. Son puluna qədər Allah yolunda infaq eləyib, isar eləyib, verib. Belə bir imam
İmam Rıza aleyhisselam buyurur ağlayanda, Həzrətin ətrafında olanlar Həzrətdən soruşurlar ki, sən nə üçün ağlayırsan, niyə son anda narahatsan? Həzrət buyurdu, innəma əbki lixaslətin. Lixaslətin. Mən iki səbəbə görə, iki şeyə görə ağlayıram. Bir, lihovlil muttəli' və fəraqil əhibbə. Birincisi, qarşıda olacaqları nəzərə alıram, düşünürəm. Ömrümdə getmədiyim bir səfərə gedirəm. Bir yoldur ki, hara gedəcəyimi bilmirəm. Dövrün imamı ha? Gör, necə dərk edib? Buyurur ki, o səfərin narahatlığından və ikincisi də öz qohumlarımı, doğmalarımı tərk etdiyimə görə, öz qohumlarımdan, doğmalarımdan ayrıldığıma görə mən narahatam. Odur ki, əzizlər, bəzən görürsən öz evindən kənar bir yerə, evindən də şəraitcə yaxşı olan bir yerə də geçsən, orada narahatsan. İki gün, üç gün qulluğunda da dursalar, istəyirsən evə qaydasan. Evindəki rahat təki orada ola bilmirsən. Görsən, öz övladının evi də olsa, qardaşının da evi olsa, bacının da evi olsa, candan əziz dostunun da evi olsa, amma öz evindəki təki o rahatlığı orada, o yaşlılar yəqin ki, daha gözəl təsdiqləyər məni. Öz evindəki rahatlığı orada əldə edə bilmirsən. Ona görə, hədislərdə var, dünya müminə zindandır, ahirət isə rahatlıqdır. Amma kafirə bura rahatlıqdır, zalıma bura rahatlıqdır, ora zindandır. Ona görə uza Rəbbimizdən dilək və istəyimiz budur ki, Allah son anımızı, aqibətimizi bizim üçün xeyirli eləsin. Və o ölümün çətinliyi ki, nə peyğəmbərlərdən, nə imamlardan yan keçməmiş, Allahım, ölüm anında bizə rəhm etdiyin bəndələrdən qərar verginə. Amin. İlahi, ölümün çətinliyini bizə asanlaşdır. Amin. Və o anı dərk eləyib, o an üçün tədarük görüb, ruhən, mənən hazır olan bəndələrindən bizləri qərar verginə. Amin. İlahi, pərvərdigara, bizlər etiraf edirik, əli boş, özü qara günahkar bəndələrik. Allah, bizimlə ədalətinlə deyil, rəhminlə davran ginən. İlahi pərvərdigara şəhidlərimizə rəhmət et ginən. Atalarına, analarına, ailələrinə səbir ver ginən. Canlı şəhidlərimiz hesab olunan qazilərimizə şifa inayət et ginən. Vətənimizin keşiyində qulluğunda duran İgid, cəsur, qəhrəman əskərlərimizi, ordumuzu Allah öz amanında saxla cinə. İlahi pərvərdigara, cümə günüdür ağamız İmam-ı Zamanın zuhurunda təcil et cinə. İlahi pərvərdigara, iltiması dua edənlər, müşkilləri, hacətləri olanlar, bəziləri bizi adla qeyd et deyiblər, amma bir deyil, iki deyil, ad çəkmədən Allah dua istəyən, iltiması dua deyənlərə bu cümənin ehtiramına nə maddi, nə mənəvi çətinlikləri varsa öz qüdrətinlə həll et günəni. Muhammed o Ali Muhammedə üç uzalı Muhammedi sələvası kirilər.